Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugün 31 iyuldur. Bu tarix Azərbaycanın yaxın keçmişi üçün fəlakətli bir günlərin təməlindən atıldığı tarixdir. 2003-cü ilin 31 iyulundan və ondan sonra baş verən qəribə hadisələrdən danışacağım sizə. 31 iyulda nə olmuşdu? Bunu həmin zamanlar yetkin yaşda olan, siyasətçiləri izləyən hər kəs bilir. Amma o zamandan bəri 15 il vaxt keçib və bu müddətdə böyük bir nəsil meydana gəlib və o nəslin mənim ki, çoxunun 2003-cü ilin iyulun 31-də hansı maraqlı hadisə və qəribə bir hadisə baş verib, bu barədə danışacağıq və sizdən öncədən xahişim odur ki, yayımın gedişində Heydər Əliyevin ictimaiyyətə açıqlanan və geniş rezonans doğuran ilk xəstəliyi 1999-cu ilin yanvarında baş vermişdi. Heydər Əliyev onda birdən-birə elan olundu ki, Ankara'da səfərdə olan zaman müayinədən keçib və onun Ankara'daki Gülhane Tibb Akademiyası'nda muayenesine, mualicesine ihtiyaç yaranır. O zamana kadar da dediğim gibi Heydər Əliyevin sıhhatiyle bağlı büyük bir mif yaradılmıştı ki, bu adam hastalığı nedir bilmir, çok ciddi bunun organizmi var, hiç anadan gelme hastalığına ama halbuki Heydər Əliyev Sovyetler İttifakı zamanı Moskva'da işlerken işten çıkarılanından az sonra çok ciddi hastalığı geçirmişti, infarkt geçirmişti. Hatta onun ağciyarında müəyyən problemler olduğu deyilirdi. Hatta orduya gitmemesinin sebebi kimi onun gençliğinde ağciyarında problem olduğu deyilirdi. Ama rahmetli Elmar da yaxşı bir söz demişti ki, deyirdi Heydər Əliyev kadar sağlamlığıyla manipülasiya edilen, mif yaradan ikinci bir adam Azerbaycan'da olmayıb. Hansı mifi deyirdi o? Elmar deyirdi ki, Heydər Əliyev hakimiyyətə gelene kadar əhalidə belə bir mif yaratmışdı ki, əşi qoca adamdır, sağlamlığı yerində deyil, bu gün sabah vəfat eləyib gedəcək, imkan verin gəlsin Azərbaycanı düzəltsin. Belə bir mifi Heydər Əliyev öz agentləri vasitəsilə yaymışdı insanlara və çoxu buna inanırdı. Amma elə ki, hakimiyyətə gəldi, hakimiyyətə gələndən sonra isə əvvəl yaranan mifin 180 dərəcə əksi olan bir mifi cəmiyyətə təqdim etdilər ki, bu adam heç zaman xəstələnməyib, çox ciddi idmançıdır, sağlamlığı çox yüksək səviyyədədir və s. və ilaxır. Və buna görə da bu mif cəmiyyətdə çox yayğın olduğuna görə 99-cu ildə Heydər Əliyev ki, ilk dəfə Gülhaniyə getdi, onda böyük bir çaxnaşma yarandı. Hətta mətbuat yazırdı ki, onda Murtuz Ələsgərov başda olmaqla hakim elitada müəyyən bir qrup yığışıb hakimiyyəti ələ keçirməklə bağlı planlar qurur. Belə bir söhbətlər də yayılmışdı. Və ikinci dəfə bundan sonra, 99-cu ildən sonra 2002-ci ildə Heydər Əliyev növbəti dəfə Amerikada prostatından müalicə oldu, orada əməliyyat olundu. Bu da böyük bir ajotaj yaratdı və artıq o zaman cəmiyyətdə fikir yarandı ki, bunun artıq sağlamlığı ilə bağlı ciddi problemləri var, yaşayıb yaşanmağı mübahisəlidir. Və nəhayət gəldi aprel ayında, aprel ayının neçəsidir xatırlamıram, Heydər Əliyev orada kursantların önündə çıxış edərkən bir anlıq onun rəyində problem yarandı, özündən getdi, yıxıldı və may ayı o ictimaiyyətə müəyyən videolar, görüşləri ilə bağlı müəyyən videolar təqdim etdi. Amma sonra o görünməz oldu. Nəhayət iyul ayının əvvəlində onu apardılar təzədən ilk dəfə getdiyi Ankara'daki əsgəri, Gülhane əsgəri Tibb Akademiyasına. Heydər Əliyev orada müayinə görürdü və bu müayinənin gedişi ilə bağlı vaxtaşırı hökumət rəsmiləri, sizə deyim, hakimiyyəti dəstəkləyən insanlar, qəzetlər gecə-gündüz susmadan hər dəqiqə başına cəmiyyətə belə bir fikir aşılayırdılar ki, Heydər Əliyevin vəziyyəti çox yaxşıdır, çox qaydasındadır, müayinələr çox yaxşı gedir, bu yaxınlarda o ölkəyə qayıdacaq və s.
Belə bir təbliğatın getdiyi ərəfədə isə müxalifət qəzetləri və bugün Əli Həsənova yaltaqlıq eləyən bir çoxları o zaman Heydər Əliyevin səhhəti ilə bağlı, şəxsiyyəti ilə bağlı çox ağır yazılar yazırdı. Çox ağır yazılar yazırdılar, Heydər Əliyevi təhqir edirdilər. İndi onlar Əli Həsənovun da hakimiyyəti İlham Əliyevin əziz xələfləri olub. İlham Əliyev indi onlar vasitəsilə müxalifəti söydürməklə məşğuldur. Və bu ziddiyyətli diskussiyaların getdiyi məqamda ayın 31-də Avrasiya Türk adlı sayt Heydər Əliyevin ölməsi barəsində xəbər yaydı. Avrasiya Türk qəzetinin yaydığı bu informasiya bomba kimi gündəmə düşdü. Türkiyə qəzetləri, televiziyaları bu xəbəri verdi. Eyni zamanda təkrarlayıram, Azərbaycanda da kütləvi informasiya vasitələri təbii ki, bu xəbərə biganə qalmayıb, yaydılar. Bu baş vermişdi, təkrarlayıram, 31 iyulda. Və bunun səhərsi günü Milli Təhlükəsizlik Nazirliyi həmin informasiyanı təkzib edən bir bəyanat yaydı. Azərtacın, yəni rəsmi dövlət agentliyinin yaydığı xəbərdir, bəyanatdır. Bu bəyanatı Milli Təhlükəsizlik Nazirliyi verir. Milli Təhlükəsizlik Nazirliyinin avqustun 1-də verdiyi bəyanatda bildirilir. Respublikanın radikal müxalifətini təmsil edən yeni müsavat, azadlıq, hürriyyət, cümhuriyyət və Novvremya qəzetlərinin bugünkü saylarında növbəti dəfə Avrasiya Türk internet saytına istinadən xəbər verilmişdir ki, guya alınmış qeyri-rəsmi məlumata görə ölkə prezidenti Heydər Əliyev Ankaradakı Gülhane Hərbi Tibb Akademiyasında vəfat etmişdir. Bir mənalı şəkildə bəyan edirik ki, xəbər yalandır və destruktiv müxalifətin prezident seçkiləri ərəfəsində iqtidara qarşı apardığı çirkin mübarizənin bir təzahürüdür. Milli Təhlükəsizlik Nazirliyinin əldə etdiyi məlumata görə adı çəkilən sayt ABŞ-da Toğrul Cəngavərli adlı şəxsin adına qeydiyyata alınsa da, bu ölkədən mühacirətdə olan Rəsul Quliyevə məxsusdur. Saytın qeyri-rəsmi mənbələri isə Müsavat Partiyasının Türkiyədəki funksioneri Xanım Xəlilova və Türkiyəli jurnalist İrfan Satmazdır. Uydurma məhz onlar tərəfindən dünən İstanbulun Mərmərə Otelindəki növbəti görüşləri zamanı hazırlanmış və dövriyyəyə buraxılmışdır. Milli Təhlükəsizlik Naziri radikal pozucu müxalifətin bu hərəkətlərini ölkədə stabilliyi pozmaq, əhalini təşviş içərisində saxlamaq məqsədi ilə həyata keçirdiyi növbəti təxribat hesab edir və bu addımları müstəqil dövlətçiliyimizə qəsd kimi qiymətləndirir. Bu dediyim ki, Milli Təhlükəsizlik Nazirliyinin verdiyi bəyanat idi. Avqustun 1-də bu bəyanat verildi və avqustun 2-sində nə baş verdi, əziz dostlar? Heydər Əliyevin məhz 31-də vəfat eləməsi ilə bağlı şübhələri avqustun 2-sində verilən qərar çox inandırıcı idi. Avqustun 2-sində Heydər Əliyevin adından Milli Məclisə, yəni parlamentə müraciət olundu ki, Heydər Əliyev İlham Əliyevin baş nazir təyin olunması ilə bağlı sərəncamı verib və bu sərəncam bildiyiniz kimi Milli Məclisdə təsdiq olunmalıdır. O zaman da od dayanmaz, suda batmaz Artur Rəsulzadə baş nazir idi və qəribə bir şəkildə açıqlama yayıldı ki, Artur Rəsulzadənin gözündə problem yaranıb və ona görə istefa verib və buna görə da Heydər Əliyev həmin posta İlham Əliyevi təyin etdi və ayın 4-də İlham Əliyev baş nazir təyin edildi. Və bununla da hakimiyyətin növbəti dəfə qəsb olunması, xalqın iradəsinə zidd formalaşdırılmasının təməli atıldı və bugünə qədər də biz həmin bu məhşum günün ağrısın, acısın yaşayırıq. Əziz dostlar, mən indi başqa faktları da oxuyacağam, başqa açıqlamaları da oxuyacağam. Bunların necə Azərbaycan xalqına qıpqırmızı yalan dediklərini və xalqın hakimiyyətin necə qəsb etdiklərini öz dilləri ilə, öz saytlarındakı məlumatlarla sübut etməyə çalışacağam. Mən bu əsnada rəsmi bəyanatlardan uzaqlaşıb sizə bir məqam da demək istəyirəm. Bildiyiniz kimi Əli İnsanov həmin hakimiyyətin, Əliyev hakimiyyətinin Səhiyyə naziri idi və 2005-ci ildə o mühakimə olundu, azadlıqdan məhrum edildi. O məhkəməsi zamanı
Heydər Əliyevin həqiqətən də iyulun 31-də vəfat etdiyini və saxta bir imza ilə, həyatda olmayan bir şəxsin imzası ilə İlham Əliyevin baş nazir təyin edildiyini açıqladı. Yəni, Əli İnsanov canlı şahid kimi dedi, bu işdə günahkar olduğunu bildirdi, eyni zamanda sonraki apellyasiya məhkəməsində də etiraf etdi, günahkar olduğunu dedi ki, kaş mən o zaman İlham Əliyevə səs verdiyim yerdə, ona hə dediyim yerdə mənim qollarım qırılaydı. İndi Azərbaycan xalqı bunu qəbul edəcək, etməyəcək, hər kəsin öz işidir, amma Əli İnsanov bu sözü məhkəmədə dedi. Və həmin zaman mənim yadımdadır ki, Müsavat Partiyası bu məsələnin araşdırılması üçün məhkəməyə müraciət etdi. Çünki 2003-cü ilin seçkisində əsas iddiaçı şəxs İsa Qəmbər idi, onun qələbəsi uğurlanmışdı. Və İsa Qəmbər bu məsələnin araşdırılması üçün o zaman məhkəməyə müraciət etdi. Məhkəmə isə təbii ki, hakimiyyətdən asılı olduğuna görə, rudiment bir orqana çevrildiyinə görə bu məsələni qəbul, araşdırmaya qəbul etmədi. Bu arada onu da deyim ki, Azərbaycanın ana ulusu olmağın 2003-cü ilin seçkiləri də sübut etdi. Bu, dünya tarixinə doğrudan da analoqsu seçki kampaniyası kimi düşdü. Nəyə görə? Çünki dünya hələ belə bir şey görməmişdi ki, hakim partiyadan iki nəfər prezidentliyə namizəd olsun. Yəni, dünyanın ikinci bir belə bir ölkəsi yoxdur. O zaman isə bizdə Heydər Əliyev də namizəd idi, İlham Əliyev də namizəd idi. Yəni, bir ailədən prezidentliyə iki nəfər namizəd olmuş. Təkrar edirəm, dünyada ikinci belə bir hadisə yoxdur. O zaman dediyim kimi artıq Heydər Əliyevin həyatda olub olmaması ilə çox ciddi müzakirələr gedirdi. Bu müzakirələr hətta komik janr almışdı. Çoxlu anekdotlar düzəlirdi. Onu yazırdılar, müəyyən jurnalistlər. Elə jurnalistlər ki, indi İlham Əliyevin yanında yer tutub xalqa böhtan atmaqla məşğuldu. Müxalifəti çirkin ittihamlara tuş qoyurlar və mən o adamlara buradan növbəti dəfə səhv etməmək tövsiyə edirəm. Heydər Əliyevin Ankarada onun ölüm xəbəri yayıldı və ayın 4-də İlham Əliyev ölkənin baş naziri təyin edildi. Baş nazir təyinatı baş tutar tutmaz, biz növbəti bir xəbər aldıq. Xəbər ondan ibarət idi ki, Heydər Əliyev Rusiyanın xüsusi təyyarəsi ilə, yəni təcili tibbi yardım kimi bir təyyarəsi ilə Ankaradan Amerikaya, Cleveland klinikasına aparılıb. Və bu barədə rəsmi məlumat yayıldı və artıq çoxlarında bu şübhə doğurmurdu ki, Heydər Əliyev deyəsən həyatda doğrudan da yoxdur və bu barədə şərhlər gedirdi, amma hakimiyyət də özünü o yerə qoymurdu. Dalbadal Heydər Əliyevin həyatda olduğu müalicəsinin çox yaxşı getdiyini deyirdi. Məsələn, biri Heydər Əliyev Türkiyədə olarkən həmin ölkədə səfir olan Məmməd Əliyevin bir müsahibəsini təqdim edirəm sizə. Məmməd Əliyev deyir, iyulun 10-da verin Məmməd Əliyev bu müsahibəni. Deyir ki, möhtərəm prezident Heydər Əliyev planlaşdırdığı kimi müayənədən keçmək üçün Ankara'ya gəlib, iyulun 9-da səhərdən müayənələr davam edir. Gözlənildiyi kimi ilk müayənələrin nəticələri olduqca yaxşıdır. Olduqca yaxşıdır. Əliyevin Ankarada Türkiyə prezidenti və bu ölkənin yüksək vəzifəli digər şəxsləri ilə görüşləri gözlənilir. Hörmətli prezidentimiz Türkiyəyə gələn kimi Gülhanə Hərbi Tibb Akademiyasının rəhbərliyini qəbul etmişdir. Mən də möhtərəm prezidentimizlə yarım saatdan çox görüşmək, Türkiyədəki vəziyyət barədə məlumat vermək şərəfinə nail olmuşam. Hörmətli prezidentimizin səhhəti çox yaxşıdır, əhval ruhiyyəsi yüksəkdir. Cənab prezident müayənə ilə bərabər görüşlər də keçirir. Ümid edirəm ki, qısa müddətdə bir neçə gündən sonra bu müayənə bitəcək və cənab prezidentimiz vətənə qayıdacaqdır. Təkrar edirəm, bu oxuduğum açıqlama o zaman Türkiyədə bizim səfirimiz olan Məmməd Əliyevə aiddir. Hamınız şahidsiz ki, Məmməd Əliyev deyir ki, Heydər Əliyevin səhhəti çox yaxşıdır, orada görüşlər keçirdi və s. Amma əziz dostlar, Heydər Əliyev 20 günə qədər Türkiyədə oldu, Gülhanədə oldu. Oradan onun bircə dənə də nə görüntüsü göstərildi,
Nə səsi yayıldı, nə fotosu. Yəni artıq hətta bu onu deməyə əsas verir ki, Heydər Əliyev orada olarkən ən azı şuurlu həyatda olmayıb və yaxud da ictimaiyyətə təqdim olunacaq səviyyədə olmayıb onun görüntüsü. Bunu nəyə görə deyirəm? Çünki o zaman bildirilirdi ki, Heydər Əliyevin üçlü əzələsi də iflic olub. Üçlü əzələ bildiyimiz kimi bizim üç başlı əzələ sifətimizdədir. Və o əzələ bizim sifətimizin görünüşünün, mimikasının təmin edir. Və bəzilərində belə fikir var idi ki, Heydər Əliyevin ona görə şəklin yaymırlar, videosunu yaymırlar ki, görüntüsü qeyri-münasibdir. Amma səsin yaya bilərdilər. Axı biz bilirik ki, Heydər Əliyev mətbuatla işləməyin, belə deyək, peşəkarlarından idi. Necə peşəkarlarından? Heydər Əliyev mətbuatı planı, azad sözü planı sevib eləmirdi. Sadəcə mətbuat vasitəsilə cəmiyyəti kontrol eləməyi, cəmiyyəti, belə deyək, cəmiyyətin beynini yumağı, öz təbliğatını aparmağı çox yaxşı bilirdi və ola bilməzdi ki, Heydər Əliyev burada ən azı bir 5 dəqiqə çıxış eləmək imkanı olsun səslə və yaxud da nəyləsə görüntüylə etsin onu. Amma bu Türkiyədə Heydər Əliyev olduğu zaman heç vaxt baş verməyib. Hatırladım ki, Heydər Əliyev ondan əvvəl 2 dəfə müayinə olmuşdu, müalicə olmuşdu, əməliyyat olmuşdu. Biri Amerika'da, digəri isə həmin bu Ankara'da. Onların hər ikisində Heydər Əliyev canlı yayıma qoşulmuşdu, Mir Şahinlə danışmışdı, şəkillər çəkilmişdi, onun görüşlərindən fotolar təqdim olunmuşdu. Amma təkrar edirəm, Heydər Əliyev 2003-cü ildə Ankara'dakı Gülhane Tibbi Akademiyasında olduğu müddətdə oradan onun nə bir şəkli var, nə bir videosu var, nə bir səsi. Bu da şübhələri artırır ki, Heydər Əliyev o zaman həyatda olmayıb və yaxud da şuurlu fəaliyyətdə olmayıb. Deməli, əziz dostlar, o zaman artıq Heydər Əliyev ayın avqustun 4-də Amerikaya getdi və çox təəssüf ki, Heydər Əliyevin bu mübhəm, sirli sağlamlığı ilə bağlı onun hakimiyyəti oğluna ötürülmə planında çox təəssüf ki, Amerikanın, Türkiyənin, Rusiyanın müştərək iştirak barəsində də fikirlər var və bu fikirlər heç də tam qurama görünmür, uydurma görünmür və xeyli suallar doğurur. Niyə görə belə şübhələr, belə suallar var? Çünki təsəvvür edin, Gülhane Tibbi Akademiyası vaxtaşırı Heydər Əliyevin həyatda olması ilə bağlı, müayinələrinin normal gedişi ilə bağlı açıqlamalar verirdi. Yəni orada Heydər Əliyevin həyatda olub-olmaması və yaxud da şuurlu fəaliyyət göstərib-göstərməməsi ilə bağlı bir fikir deyilmirdi. Məsələn, mən indi Heydər Əliyevin ölüm xəbəri yayılandan sonra Ankara Hərbi Tibb Akademiyasının baş katibi Polkovnik Əkrəm Kaynakın açıqlaması ilə sizi tanış edirəm. Yenə də arxivindən Dövlət İnformasiya Agentliyinin və Azərbaycanın rəsmi qəzetlərinin yaydığı bəyanatı, açıqlamanı oxuyuram. Bu açıqlama verilib Heydər Əliyev öldü xəbəri yayılandan 3 gün sonra, yəni avqustun 3-də. Avqustun 3-də Azərtacın xüsusi müxbiri xəbər verir ki, Gülhane Hərbi Tibb Akademiyasının baş katibi Polkovnik Əkrəm Kayak avqustun 2-də burada keçirilmiş mətbuat konfransında bildirmişdi ki, Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin səhhəti yaxşıdır, müayinə və müalicəsi uğurla davam edir. O əlavə etmişdir ki, Azərbaycan səfiri də bu barədə lazımi açıqlamalar vermişdi. Həmin ərəfədə Binəli Yıldırım da Azərbaycana səfər edib avqustun 2-də və Binəli Yıldırım da Heydər Əliyevin səhhəti ilə bağlı, belə deyək, Azərbaycan ictimaiyyətinə verdiyi məlumat rəsmi dövlət orqanlarının apardığı təbliğatla eyni məzmunda olub. Yəni onu da olduğu kimi sizin nəzərinizə çatdırıram. Yenə də istinadım Azərbaycan Dövlət İnformasiya Agentliyinin, yəni Azərtacın yaydığı məlumatdır. Cənab Binəli Yıldırım daha sonra jurnalistlərin sualını cavablayaraq demişdir: Azərbaycana səfərim ərəfəsində hörmətli prezident Heydər Əliyevin səhhəti ilə maraqlandım.
Gülhane Hərbi Tibb Akademiyasının həkimləri Cənab Prezidentin səhhətinin çox yaxşı olduğunu, hətta tezliklə klinikadan çıxmaq istədiyini və müvafiq məsləhətləşmələrdən sonra onun bu istəyinə müsbət cavab veriləcəyini söylədilər. Yəni bu açıqlamanı İnəli Yıldırım avqustun ikisində Azərbaycana səfər edərkən deyir. Yəni buradan da görünür ki, Türkiyə məsələsi Heydər Əliyevin səhhəti ilə bağlı gerçək məlumatların gizlənilməsində maraqlı olub. Ondan sonra isə çox qəribə bir şəkildə Rusiyanın xüsusi təyyarəsi ilə Heydər Əliyev aparılıb Amerika'ya və Amerika'da Cleveland xəstəxanasında olarkən də o xəstəxananın verdiyi açıqlamalar da Gülhane xəstəxanasından yayılan açıqlamalardan heç nəyinə fərqlənməyib. Yəni yayılan xəbərlərin hamısı ondan ibarətdir ki, Heydər Əliyevin səhhəti günü-gündən yaxşılaşır, müayinə və müalicələrə müsbət reaksiyalar verir və s. Amma həmin ərəfədə təkrar edirəm ki, Azərbaycanda Heydər Əliyevin həyatda olmadığı barədə qızğın diskussiyalar gedirdi. Növbəti bir rəsmi informasiyanı sizə bölüşürəm. Bu informasiya isə Cleveland klinikasının mətbuat üçün yaydığı presrizdir. Tarix 13 sentyabr 2003-cü il. Qeyd edilir ki, Cleveland klinikası həkimlərinin bugün bildirdiyinə görə Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin səhhətinin durumu sabitdir. O, ürək çatışmazlığı ilə bağlı müalicəyə yaxşı reaksiya göstərməkdə davam edir. Həkimlərin sözlərinə görə, prezidentin səhhəti ötən ay xəstəxanaya gəldiyi dövrdən bəri yaxınlaşmışdır. Azərbaycana dönmək üçün hazırlık kimi prezident indi reabilitasiya və fiziki terapiya kursu keçməkdədir. Avqustun 22-sində də oxşar məzmunlu Cleveland klinikasının açıqlaması olmuşdu. İstəyirəm onu da sizin nəzərinizə çatdırım. Avqustun 22-sində 2003-cü il Prezident Heydər Əliyev Cleveland klinikasında ürək çatışmamazlığı və böyrəyindəki çətinliklə bağlı müalicəsini davam etdirir. Bir cümləlik belə bir şey yazılıb və həmin ərəfədə İlham Əliyev Amerika səfər edib bir günlük və ABŞ dövlət katibinin birinci müavini Richard Armitage'la görüşüb, Richard Armitage onu dostu adlandırıb, hərarətlə salamlayıb və buradan da biz bilirik ki, seçkilər zamanı İlham Əliyevi o saxta seçkilərə görə ilk dəfə ən birinci təbrik edən də bu məlum cənab Armitage oldu. İlham Əliyevin dostu, o xalqın seçki hüququnun pozulmasına, Azərbaycan seçkinin saxtalaşdırılmasına bu şəkildə dəstək verdilər. Deməli dostlar, həmin zaman belə bir terminlə də ilk dəfə Azərbaycanlılar rastlaşdı. Bitkisəl həyat. O zaman deyirdilər ki, Heydər Əliyev ölməyib, amma həyatda da deyil. Qəribə belə bir fikir deyirdilər. Ölməyib, həyatda da deyil. Bunu əlbəttə ki, rəsmilər demirdi. Rəsmilər israrla onun çox yaxşı olduğunu, görüşlər keçirdiyini, Azərbaycana gəlməyə hazırlaşdığını deyirdilər. Amma ekspertlər, nə bilim, müstəqil araşdırmacılar deyirdilər ki, Heydər Əliyev ölməyib, amma həyatda da deyil. Yəni, şüurlu fəaliyyətdə deyil. Bu da nədir? Bitkisəl həyat dedikləri nədir? Bildiyiniz kimi tibb, elm bugün elə bir yerə çatıb ki, insan müxtəlif qəzalar keçirdəndə və yaxud da müxtəlif xəstəliklərə yoluxanda onun şuuru işləməsə də orqanizmi, bütün bədəni uzun müddət saxlaya bilirlər. Yəni, ürək çalışır, böyrək çalışır. Amma şuur işləmir. Yəni, insanın təfəkkürü, insanı insan edən aparat işləmir. Və bu gün də bir çox belə məşhur şəxslər var ki, bu bahalı müalicə demək ona, bahalı proseduru tətbiq edir. Bir neçə şəxs, məsələn, İsrailin baş naziri idi mi, prezidenti idi mi, uzun müddət bu şəkildə saxlanıldı. Yəni, bu bitkisəl həyat formasında saxlanıldı. Burada bir qəbahət də bir şey yoxdur. Ola bilər ki, insanın sağalmasına ümid var, bu şəkildə saxlanılır. Amma Azərbaycan xalqına deyilən yalan ondan ibarət idi ki,
deyirdilər ki, bu vəziyyətdə saxlanılan şəxs görüşlər keçirir, fərmanlar verir, nə bilim, Azərbaycandakı vəziyyətlə maraqlanır, amma bunların heç biri yox idi. Hətta 2003-cü ilin prezident seçkisində 15 oktyabrda məlumat yayıldı ki, daşınan seçki qutusu aparıblar Yasamaldan və Heydər Əliyev orada səs verib. Və seçkidən sonra da Heydər Əliyevin bir sərəncamı yayıldı ki, Heydər Əliyev bir sərəncam verib və İlham Əliyevi baş nazirlikdən azad edib. Çünki artıq İlham Əliyev prezident seçkisində qalib gəlib və artıq o Heydər Əliyev dövrü başa çatır. Buna görə də Heydər Əliyevin bir sərəncamını yaydılar ki, o İlham Əliyevi vəzifəsindən kənarlaşdırılır. Bax, bu bütün yalan dolan xəbərlər o dövrdə həm acı gülüş doğururdu, həm təəssüf doğururdu, amma xalqımızı bu şəkildə beynəlxalq birliyi ilə əlbir olub Azərbaycan hakimiyyəti aldatdılar. Və o zaman verilən açıqlamaları köhnə qəzetləriniz varsa tapın oxuyun. Bu insanlar qətiyyən utanmadan, qızarmadan bu gün Azərbaycan xalqına yalan deyirlər. Neçə insanlar var idi televiziyadan çıxıb deyirdilər ki, Heydər Əliyev bu gün gəlir, sabah gəlir. Amma Heydər Əliyev gəlmədi. Gələ də bilməzdi. Gələ də bilməzdi. Çünki onun dediyim kimi ən azı şuurlu fəaliyyəti yox idi. Bədən kimi yaşasa da şuurlu fəaliyyəti yox idi. Və Türkiyədə olduğu kimi də, Amerikada olduğu zaman Heydər Əliyevin Azərbaycan ictimaiyyətinə nə bir görüntüsü göstərildi, nə bir videosu təqdim olundu, nə bir çağırışı, nə bir şəkli. Olmadı. Bir dənə də belə bir hal olmadı. Hətta şəklin də belə onu yaya bilmədilər. Bu da onu deməyə təkrar edirəm. Əsas verir ki, Heydər Əliyev doğrudan da o Afrasiya Türk'ün saytının yazdığı kimi həmin müddətdə həyatda olmayıb, ən azı şuurlu fəaliyyəti olmayıb, koma vəziyyətində olub və yaxud da hər hansı bir vəziyyətdə və belə bir şəxs, belə bir şəxsin imzası ilə, saxta imzası ilə Azərbaycana İlham Əliyev baş nazir təyin edilib, ondan sonra isə saxta yolla prezident. Yəni, bütün bu dediklərimə əsasən o qənaətə gəlmək olur ki, bu hakimiyyətin bütün indi etdiyi cinayətlərlə yanaşı, onun təməli də cinayətlə atılıb. Bildiyiniz kimi, hakimiyyətin qəsb olunması xalqa qarşı ən böyük cinayətdir və İlham Əliyevin baş nazir təyin edilməsi xeyli dərəcədə şübhəlidir. Təkrar edirəm, Əli İnsanov bunu açıqlamasında deyib, məhkəmədəsində deyib ki, Heydər Əliyevin imzası olmayıb, saxta bir imza ilə o İlham Əliyev baş nazir təyin edilib. Ondan sonra Əli İnsanov bu məsələni deyəndən sonra Eynullah Fətullayev o zaman öz qəzetində, Real Azərbaycan qəzetində bir məqalə yazmışdı, böyük məqalə. O da Əli İnsanova şahidlik edib, bildirdi ki, bəli, hətta o vaxt Əli İnsanov tutulmamışdan əvvəl Eynullah Fətullayevə etiraf edib ki, Heydər Əliyev həyatda olmadığı halda onun saxta imzası ilə İlham Əliyev baş nazir təyin edilir. İndi belə bir halda İlham Əliyevin hansı yolla prezident seçildiyini bilirsiniz. Onun hansı yolla baş nazir təyin edildiyində mən sizə qısa şəkildə nəql edədim. Onu indi o prosesi yaşayanlar da görüb bilir. Belə bir şəxslə hakimiyyət olimpinə çıxan insan bir demir, iki demir Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti qəsb etdiyin, nə bilim, qiyam yoluyla, qeyri-qanuni yolla hakimiyyəti ələ keçirdiyin deyir. Yəni, şair demiş, bir gün öz keçmişinə bax. Əziz dostlar, bütün bunları ona görə danışdım ki, Azərbaycanda azad media susturulub, azad jurnalistlərin, tənqidçi jurnalistlərin bu sadə şeyləri demək imkanları qalmayıb, yazmaq imkanları qalmayıb, danışanları incidirlər, qəzetlər yoxdur, saytlar baskı altındadır. Və bu cür qaranlıq bir məsələ mətbuatın vaxtaşı diqqətinə gəlməlidir, vaxtaşı müzakirə mövzusuna gəlməlidir. Amma gəlmir, ona görə
biz özümüz bu məsələləri vaxtaşlı, bacardığımız şəkildə danışmalıyıq, deməliyik, öz səhvlərimizdən nəticə çıxartmalıyıq. Çünki o zaman sadə insanlar da Heydər Əliyevin ölmədiyini deyirdilər. O insanları qınamaq olmaz, amma o insanlar ki, çıxıb bizə yalan danışırdılar. Xalqın gözünün içinə deyirdilər ki, Heydər Əliyev sağdır, həyatdadır, bu gün sabah gələcək və Heydər Əliyevin səhhətinin belə olduğu halda ölkə boyunca konsert verirdilər. O vaxt konsertlərin apogeyə çatdığı nöqtə idi. Yəni hər gün Bakıda, rayonlarda saatlarla konsert verirdilər. Bax indi o adamlar bu günləri xatırlayıb düşünməli, nə bilim etiraf etmək gücləri varsa etiraf etməlidirlər, utanmalıdırlar və yaxud da xalq o insanları tanımalıdır. Azərbaycan hakimiyyətində təmsil olunan hər bir şəxs bu yalanı bizə deyib, insanlarımıza deyib. Hətta o zaman, əziz dostlar, bir dənə partiya sədri var idi, Sabir Tanrıverdiyev, deyəsən vəfat edib. O demişdi ki, mən deyirəm, Heydər Əliyev ümumiyyətlə ölməyəcək, o İsa Peyğəmbər kimi qeybə çəkiləcək. Yəni, işi bu dərəcədə absurda gətirib çatdırmışlar. Nəhayət, bildiyiniz kimi bu İlham Əliyev prezidentliyi ələ keçirəndən sonra dekabrda bu məsələ rəsmiləşdi və Heydər Əliyevi gətirib dəfn etdilər. Mənim, yəni Heydər Əliyevin şəxsi ilə bağlı bir deyəcəyim, müzakirə edəcəyim, xüsusən onun o ölüm qalım vəziyyətini müzakirə edəcək, tənqid edəcək bir niyyətim, məqsədim yoxdur. Mənim bu yayımı etməkdən məqsədim Azərbaycan xalqına, Azərbaycan dövlətinə sərəncam verən, hökm edən insanların necə yalan danışdığını, necə riyakarlıq etdiyini haqlarla göstərmək idi və onları da onların öz yaydığı informasiyalarla göstərdim, təqdim etdim və bunu araşdırmaq sizin həm də öz ixtiyarınızdadır. Köhnə qəzetlərə, video linklərə tapıb baxa bilərsiniz. Çox təəssüf ki, həmin vaxtda Azərbaycan hakimiyyəti ilə, hakim bu klanla əlbir olaraq Rusiya, Türkiyə, Amerika bizim xalqımıza qarşı belə bir qəsdi həyata keçirdilər. Aldanmayaq dostlar, dövlətin təqdim etdiyi, xüsusən Azərbaycan kimi dövlətin, avtoritar dövlətin təqdim etdiyi informasiyalara şübhə eləməyə həmişə ağlımızda saxlayaq. Hətta Natiq Ədilovun dediklərinə də şübhə eləmək hər kəsin haqqıdır. Müdrikler deyirdilər ki, biliyin anası şübhədir. Yəni bir informasiyanı eşidəndə ona kor-korana inanmaq olmaz. Onu zəka süzgəcindən keçirdib, nə qədər doğru, nə qədər yalan olduğunu, həqiqətə nə qədər uyğun olduğunu müəyyənləşdirmək lazımdır. Amma çox təəssüf ki, Azərbaycan hakimiyyəti də belə tövr tutmağa da ehtiyac qalmıyor. Çünki öyrəşmişik ki, Azərbaycan hakimiyyəti özü ilə bağlı və xalqla bağlı daim yalanlar deməyə adətkardadır. Sağ olun dostlar, minnətdaram.